bilmedik araya hayana gider. Bir akşam taksiden düşüp ayaza bilmedik araya hayana gider. Bahar hasretiyle payız akşamı yine hezin hezin titredi yürek. Bahar hasretiyle payız akşamı yine hezin hezin titredi yürek. Yağışın elinde kaçır denize sarı yine kapılmadı payız gelince bu uzak günlerin bitmiş açarı yine kapılmadı payız gelince ...1967-ci ildə Literaturnaya qazetada yazıcı Anar'ın Gürcü Familiyası adlı əsəri çap olundu. O qədər maraqlı və o qədər dolğun bir əsər idi ki, bundan bir neçə il sonra 1971-ci ildə kinoteatrlarda Gün Keçdi adlı bədii film ekrana gəldi. Rejissor Arif Babayevin çəkdiyi bu film İçəri Şəhərə bir odadır. İçəri Şəhərə olan bir yanğıdır, bir Bakı həsrətidir. Və bu filmdə əvvəlki illərdə və hətta sonrakı illərdə belə rast gəlməyəcəyimiz səhnələrə biz rast gəldik. Bu film hədsiz dərəcədə gözəl və hədsiz dərəcədə romantik bir filmdir. Yaxın əyləşin. Sirdaş olaraq bugün biz sizə Gün Keçdi bədii filmi haqqında söhbət açmaq istəyirik. Gün Keçdi bədii filmində Oktay'ın arxitektorlar qrupunun işlədiyi yer üçün seçilən bina o zamanlar üçün Bakının ən müasir binalarından biri. İndi Dövlət Statistika Komitəsi binası kimi tanıdığımız o zamanlar Mərkəzi Statistika İdarəsinin binası idi. Amma zahirdən Statistika İdarəsinin binası götürülmüşdü. Daxildən isə bu tamamilə fərqli bir yer idi. Arif Babayev filmlərində belə üsuldan çox tez-tez istifadə edərdi. Ümumiyyətlə, kinoda belə şeylərə biz çox tez-tez rast gəlirik. İstisna olmayan Gün Keçdi bədii filmi idi. Dəniz tərəfdən böyük bir bina tikməyi nəzərdə tutulub. Belə bir bina tikilsə, içəri şəhər bağlanacaq, örtüləcək. Bu məsələ necə həll olunmalıdır? Bir də ki, üçüncüsü, içəri şəhərin Murad qapıları haqqında. Gün Keçdi filminə sonuncu dəfə dünən axşam tamaşa etmişəm və sanki Oktay rolunda mən özüməm. İndi burada Azad Qadın abidəsinin arxasındakı binanın 17-ci mərtəbəsindən şəhərə baxıram və Oktayın keçirdiyi hissləri özüm keçirirəm. Maraqlıdır ki, bu filmdə həmin o otaq, Oktaygilin işlədiyi otaq binanın 5-ci mərtəbəsində, layihə institutunun həqiqətən otağında lentə alınmışdı. Amma şəhər görüntüləri daha yuxarı mərtəbələrdən xüsus olaraq götürülmüşdü. Həmin otaqda Oktayın iş yoldaşları ilə etdiyi mübahisəni xatırlayırsınız. Mən həqiqətən İçəri Şəhər barəsində həyəcansız danışa bilmirəm. Bugün İçəri Şəhər həmin o dövrü çoxdan keçmiş bir vəziyyətdə olsa da hər bir vaxt İçəri Şəhər haqqında təkcə mən həmin İçəri Şəhərin bir işçisi və yaxud da bir şəhər əhli kimi deyil, hər birimiz
o hisləri keçirməliyik. Çünki ulu öndərimiz cənab Heydər Əliyev söyləmişdi ki, İçəri şəhər açıq səma altında olan canlı bir muzeydir. Həqiqətən bu muzeyi qorumaq hər bir Azərbaycan vətəndaşının borcudur. Arif Babayev də 71-ci ildə İçəri şəhərdə gedən proseslərdən içi yanaraq bu filmi çəkmişdi və bu filmdə İçəri şəhərə olan münasibət, bayır şəhərin küçələrinin geniş olması, amma İçəri şəhərdəki kimi dar və xırda küçələr, məhəllələr, dalanların olmamasından ürək ağrısı ilə bəhs edirdi. Həmin o epizodlar, iş epizodları bax bu binada və mən çox şadam ki, biz bugün yenə də həmin bu hündürlükdən filmdə gördüyünüz şəhər rakursunu sizə göstərə bilirik. Bu qapıların əvvəlki yolunu bərpa eləmək olar, yoxsa yox? Oktay, bu barədə sənin fikrin nədir? Mənim sözüm odur ki, İçəri şəhər bizim misilsiz xəzinəmizdir. Biz onun hər bir daşını göz bəbəyimiz kimi qorumalıyıq. Deməli, Oktay, səncə bir vaxt nə tikilibsə gərək hökmən saxlayaq? Çox qəribə məntiqdir. Onda bu məntiqə görə ən adi müasir bina da qiymətlidir. 20-ci əsrdə tikilmiş hər hansı bir bina, gələcək nəsil üçün 10-cu əsr abidəsi qədər vacibdir. Bir dəfə mən İçəri şəhərdə bir qocaya rast gəldim. Kör idi. Əlini divarlara sürtə-sürtə gedirdi. Barmaqları ilə divarları yoxlayırdı. Beləcə gəlib evinə çatdı. O sanki divarları deyil, özünə yaxşı tanış olan illərcə əzbərdən bildiyi və yaxşı tanıdığı cizgiləri axtarırdı. Beləcə o evinə gəlib çatdı. Bundan necə vaz keçəsən axı? Yaddan çıxarmaq olarmı bunu? Oktay işdən çıxaraq şəhəri gəzə-gəzə evə gedir. Evdə onu nə gözlədiyini bilmir. Həmin şəhər epizodları Targov küçəsində, Nizami küçəsində lentə alınıb. Hətta epizodun başlanğıcında Şərq Şirniyyatı mağazasını görə bilərsiniz. Bax, buradaydı həmin o Şərq Şirniyyatı mağazası. Yeri gəlmişkən, əgər Oktay obrazının ifaçısı Həsən Məmmədov dərhal filmə təyin olundusa da, Əsmər obrazı ilə bağlı bir sıra mübahisələr vardı. İş ondadır ki, ssenari müəllifi Anar bu obraz üçün Şəfiqə Məmmədovanı düşünmüşdü. Kinorejissor Arif Babayev isə Amalə xanım Pənahovanı filmə çəkmək istəyirdi. Onların arasında bir küskünlük də yaranır bu filmin çəkilişləri zamanı. Bu məsələyə mərkəzi komitədə baxmalı olurlar və yuxarıdan verilən tapşırıq əsasında filmə Leyla xanım Şıxlinskaya təyin olunur. Yeri gəlmişkən, hədsiz dərəcədə uğurlu təyinatdır. Və Leyla xanım Şıxlinskaya bu filmə bir sirr gətirir. Öz obrazını, Əsmər obrazını yaratmaqla onun ifasında sirli baxışlar, məsələn, Oktayı sanki sonuncu dəfə görürmüş kimi onu seyr etməsi, yadında saxlaması sanki bu hədsiz dərəcədə uğurlu bir aktyor oyunu idi. Ümumiyyətlə baxanda Anar müəllimi xüsusi olaraq qeyd etmək istərdim. Bu ssenari ilə bir yenilik gətirmişdi Azərbaycan kinosuna. İki nəfərin filmi, baş rolda ikicə nəfər titrlardan da siz bunu görürsünüz. Bundan savayı filmdə olan münasibətlər, sanki insani hisslərə yaxşı bələd olan bir gənc yazıcı kimi Anar burada bir sıra yeniliklər etmişdi. Və Anar müəllimin özünün səsini də biz bu filmdə eşidirik. Filmin ilk epizodlarında İçəri şəhər haqqında mübahisələr gedərkən ilk səslənən səs Anar müəllimin səsiydi. Məni bax bir neçə məsələ maraqlandırır. Birincisi, İçəri şəhər zahirdən, xaricdən necə görünəcək? Və ikincisi, dəniz tərəfdən böyük bir bina tikmək nəzərdə tutulub. Belə bir bina tikilsə, İçəri şəhər bağlanacaq, örtüləcək. Bu məsələ necə həll olunmalıdır? Səslər haqqında fikirlərimi davam etdirərkən dublyaj edən aktyorlara hökmən qeyd etmək istəyirəm. Əgər Oktayın gəncliyini Həsən Məmmədovun özü səsləndirirsə, yetkin yaşlarında Həsən Ağa Turabovun səsini eşidirik. Amma Əsmər obrazında isə gənclik dövrlərini Ofeliya xanım Sənani, sonrakı dövrlərini isə Amalə xanım Pənahova yaradıb. Amalə xanım haqqında Arif Babayevin müəyyən fikirləri vardı. O hökmən Amalə xanımı görmək istədiyindən
öz istəyinə qismən nail olur. Onun səsindən bu filmdə istifadə etməklə. Faytona bax, ay aman. Minmək istəyirsən? İstəyirəm, istəyirəm. Arif Babayevin 1971-ci ildə lentə aldığı Gün Keçdi bədii filmində ssenaridən kənar çox şeylər var. Bunları Anar müəllim söyləyirdi. Yadınıza gəlirsə, filmin titrləri gedən zaman velosipedçilər Neftçilər prospekti ilə gələrək bu istiqamətdə hərəkət edirlər. Ssenari müəllifi Anar müəllimlə Arif Babayevin konflikti olur və onlar danışmırdılar. Arif Babayev Vaqif Səmədoğlu ilə küçədə gedərkən bu filmin ssenarisi haqqında öz giləylərini bildirərkən birdən yanlarından bir dəstə velosipedçi keçir. Arif Babayev Vaqif müəllimə söylənir. Gördün onları? Kimi velosipedçiləri? Hə, gördüm, deyə Vaqif müəllim söyləyir. O boyda ssenari yazıb, bir dənə velosipedçi orada yoxdur, deyə Arif Babayev öz giləyini bildirir və sonrakı çəkilişlər zamanı həmin o epizodu bu filmə daxil edir. Ssenaridə bütün insanların yatdığı zaman səhər lap erkəndən atların gəzintisi yox idi. Belə bir şeyi Anar müəllim ssenariyə daxil etməmişdi. Bu, Arif Babayevin özünün səhər tezdən, yuxusuz gecələrdən sonra şəhəri ələk-vələk etdiyi, gəzdiyi zamanlar gözləri ilə gördüyü və yadında saxladığı bir hadisə idi. Motoroller səhnəsi, o da yox idi ssenaridə. Bu da Arif Babayevin təxəyyülü idi. Heyf ki, çox az film çəkmişdi. Bakının bizə görünməyən hissələrini lentə almaqda hədsiz dərəcədə mahir idi Arif müəllim. Və təsadüfi deyil ki, Azərbaycan kino rejissorları arasında ikinci bu qədər Bakıya, içəri şəhərə vurğun bir insanı tapmaq çox çətindir. İkinci bu qədər romantik insanı düşünmək hədsiz dərəcədə çətindir. Bu əli küçələrlə məni çox şey bağlayır. Hə, mənə. Bütün uşaqlığım və gəncliyim. Oktayın yaşadığı mənzil filmdə bir o qədər də aydın göstərilməyib. Otağın içi təbii ki, dekorasiya idi. Amma bir epizodda Oktay Əsməri qarşılamağa gedərkən, bax bu binadan çıxır. Bəhram Gürün heykəli qarşısında olan bu əzəmətli bina, bax bu naxışlardan bizə yaxşı tanışdı. Filmdə həmin bu naxışların yanında divarda bir telefon avtomatı da vardı. Görürsünüz, o avtomatın bərkidildiyi yerlərin izi indiyə qədər qalıb. Oktay binadan çıxan kimi Qaya qrupunun ifasında körpü üstündə səslənən o mahnını sanki sol tərəfdə görür. Amma bu kinoda istifadə olunan xüsusi üslubdur ki, Gün Keçdi bədii filmində də həmin o üslubdan istifadə edilib. Sözü göcək, haram aralısam Yarın bağında, üzüm əsgəri Bağın bağında, əziz əsgəri Sam ol gəl, var ol gəl Bir gecə mirman ol gəl Sam ol gəl, var ol gəl Bir gecə mirman ol gəl Həmin musiqi sədaları Qaya qrupunun ifasında İndi Cavanşir adlanan o zamanki Qagarin körpüsünün üstündə lentə alınmışdı. Maraqlı burasındadır ki, indi istiqamət şəhərə doğru olmasına baxmayaraq, o zamanlar bütün istiqamət tamamilə qara şəhər tərəfə idi. Tən ortada Qaya qrupu xalq mahnısını ifa edirdi. Oktay baxır və sonra...